Bismillahirrahmanirrahim və bihi nəstəin innəhu xeyru nasirin və mu'in və sallallahu ala Muhammedin və əhli beytihi tayyibinə tahirin. Salamun aleykum. Qurandan misalları araşdırırdıq. Bugün də Nur surəsinin 40-cı ayəsində çəkilmiş bir misal barəsində danışacağıq. Keçən verilişimizdə Nur surəsinin 39-cu ayəsində çəkilmiş misal barəsində danışdıq. Həmin ayədə Mütəala Allah kafirlərin əməllərin ilğıma bənzətdi ki, səhralığın ortasında uzaqdan su düşünüb arxasıca gedilən ilğıma bənzətdi ki, qiyamət günü də kafir insanlar öz əməl toplumların kənardan ilğım misalı görəcəklər, amma ilğıma yaxınlaşanda əməllərinin olmadığın və əməllərinin yerində Allahın hesab kitabının olduğun və öz günahların, cəzaların görəcəklər əməllərinin əvəzinə. Bu misalın arxasıca Mütəala Allah bir misal daha vurur. Bir dənə dərin bir dəniz ki, öz dibi qaranlıqdır və bunun üzərində dalğalar ardıcıl olaraq hərəkətdədir və bu dalğalar da hündür dalğalar nurun kəsilməsinə səbəb olur. Bu dalğalar da bir cürə qaranlığa səbəb olur və gecədir, üzərində buludlar var ki, buludlar da qaranlığa səbəb olurlar. Zulümatun bəzuha fovqa bəzin, yəni bir zülmətlər, bir qaranlıqlar ki, bir-birinin üzərindədirlər. Ta bir həddə kimi ki, İza əxrəcə yədəhu, bu insan ki, dənizin dibindədir və bu dənizin üzərindəki dalğalar bir cürə qaranlıq yaradıb və dənizin üzərindəki bulud bir cürə qaranlıq yaradıb. Buyurur, bu zülmətlərin üst-üstə yığışdığı halda bu insan öz əlin çıxardır. İzə əxrəcə yədəhu, ləm yəkəd yərahu. Bir halda ki, bu insan əlin çıxarıb, üzünün qarşısında saxlayır, amma əlin görə bilmir. Mütəala Allah, kafir insanların əməllərin buna bənzədir. Buyurur, bunların əməlləri daima zülmətdə, daima qaranlıqda və bunlara nur söhbəti yoxdur. Ləm yəcəlillahu ləhu nurən fəmə ləhu min nur. Ki Allah bunlar üçün nur qərar verməyib və bunlar üçün nur söhbəti yoxdur. Bunlar işıqlıq üzü görməyəcəklər. Sözü gedən ayədə kafir insanların əməlləri bu zülmət içində dayanmış şəxsə bənzədilir ki, tam qaranlıqda hər nə qaranlığa səbəb olacaqsa, hər birini Mütəala Allah burada zikr elədi. Həm suyun dərinliyi, dərizin dərinliyi, həm üzərində olan dalğalar, həm gecə və gecənin özü də buludlu bir gecə ki, tam mənada orada qaranlıqdır. Mütəala Allah ayədə misal çəkməklə kafir insanların əməllərinin heç olmasın, kafir insanların əməllərinin sözün tam mənasında qaranlıq, zülmət bir əməl olduğun açıq-aşkar bəyan eləyir. Amma bu ki, ayədə buyurulur, 3 dənə zülmət zikr olundu. Nəyə görə 3 dənə zülmət? Deyiblər, bir kafir insanların həyatların bürümüş zülmətlərdən birincisi insanın cəhlidir, nadanlığı, cəhli. Deyiblər, ikinci zülmət ki, burada zikr olunub, ikinci zülmətdən məqsəd bundan bir pillə yuxarısı, yəni insanın mürəkkəb cəhildə olmasıdır. Yəni, öz cahil olmasın bilməməsidir, bilmir və özünün də xəbəri yoxdur ki, bilmir. Deyiblər, ikinci zülmətdən məqsəd budur və üçüncü zülmət ki, zikr olunub deyiblər, həm bilmir, həm bilmədiyin bilmir və öz cəhlinə cahildir və üçüncü zülmət budur ki, bədbəxtçilikdən özün də bilən hesab eləyir. Həm bilmir, bilmədiyinə də cahildir, üstünə də gəlib özün alim hesablayır, özün doğru yolda olan hesablayır deyiblər.
kafir insanların dünya həyatında 3 dənə zülmət ki, zikr olunub. Bu 3 dənə zülmətin misalları bu insanın cəhlinin mərtəbələridir. Maraqlı budur, bu 3-cü cəhl ki, deyilir insanlar bilmir və bilmədiyini də bilmir və özün bilən kimi hesab eləyir və özün doğru yolda hesab eləyir. Kəhf surəsinin 104-cü ayəsində bu barədə mütəalə Allah buyurur: Əlləzinə zəllə səyuhum fi həyatı dünya. O insanlar ki, öz əməllərin, öz çalışmaqların dünya həyatında zəlalətə uğratdılar və bunlar yollarını azdılar. Yəhsəbunə ənnəhum yuhsinunə suna. Bir halda ki, bunlar elə təsəvvür eləyirlər ki, yaxşı əməllər eləməkdədirlər və bunlar doğru yoldadırlar. Xəyanət elədiyi halda özün xadim hesab eləyir. Məsiyyətdə olduğu halda, günahda olduğu halda özün Allah bəndəsi hesab eləyər belə insanlar. Yəni, bir sözlə, zülmət həyatların bürüyər, heç vaxt bu zülmətdən çıxıb ailə bilməzlər ki, görəsən biz doğru eləyirik ya yanlış eləyirik. Bədbəxtçilikdən öz yanlışlarında, öz xəyanətlərində xidmət hesablayarlar və daima özlərin doğru yolda hesab elədiklərindən doğru yolun səmtin belə tanımazlar bu insanlar. Bu ki, nəyə görə kafir insanların əməllərindən söhbət açır? Məsələn, biz bir insanın şəxsiyyətinin formalaşmasında deyirik, bu insanın əqidəsi önəmli rol oynayır. Cavab kimi deyiblər üçün, əqidəni gizlətmək asandır. Bir insan ola bilər, münafiq ola, amma münafiqlik əqidəsini gizlədə. Bir insan kafir ola, amma kafirlik əqidəsini gizlədə. Amma uzun müddətdə münafiq olub, sağlam əməllər eləmək biraz çətindir. Dindən çıxıb özün dindar kimi göstərmək, uzun müddətdə əməldə bu rolu oynamaq çətindir. Əqidədə xain olub, əməldə xadim kimi görsənmək, uzun müddətdə əməllər eləməkdə biraz çətindir. Ki, bir müddət ola bilsin bunu gizlədib saxlaya bilər. Amma mərhələlər qabağa gəldikcə, bu mərhələdə axır əməlinin bir yerində xəyanətkar olduğun və yaxud xadim olduğun göstərməlidir bu insan. Ona görə, Mütəala Allah insanların, kafir insanların əməlləri barəsində söz açıb, insanların imanı və yaxud əqidəsi barəsində yox. Yəni, imanda belə 3 dənə mərhələ şərtdir. İnsanın qəlbinin təsdiqləməsi, dili ilə bu şey, məsələni bəyan eləməsi, kəlmə-i şəhadətini deməsi və insanın əməlləri ilə, namazı ilə, orucu ilə, xumusu ilə, həcci ilə, hicabi ilə, təbərra, təvəllası ilə, yəni bu məsələlərlə, əməlləri ilə insan öz mömin olduğun təsdiqləyib və öz mömin olduğun göstərir. Bu ki, Mütəala Allah buyurur, Və mən ləm yəcəlillahu ləhu nurən, fəma ləhu min nur. Hər kəs üçün Allah nur qərar verməsə, bu insanın nuru olmaz, bu insan nur üzəri görməz. Tarix boyu bunun da ki, nümunələrin görmüşük Peyğəmbərin zamanında belə və Peyğəmbərdən sonrakı zamanlarda belə, yəni haqq əhli olan insanlar kimlər üçün ki, Allah nur qərar vermişdi bu insanlar, həm öz həyatlarında nurları ilə yaşadılar. Məsələn, Xəndək döyüşündə o şəhərin kənarını ki, xəndək qazırdılar, gəldilər, bir yerə çatdılar, bir dənə daş qarşılarına çıxdı, bu daşı çıxarda bilmirdilər. Axır Peyğəmbərinə mütəvəssül oldular, Peyğəmbəri çağırdılar. Deyirlər, Peyğəmbər gəlib birinci külüngü ki, o daşa vurdu, o daşdan ki, qığılcım çıxmışdı və qığılcım çıxması nəticəsində daşın üçdə biri getmişdi. Bu qığılcım çıxanda Peyğəmbər başını qaldırdı, dedi, mən bu qığılcımın çıxması nəticəsində qığılcımın işığından Rumun saraylarının və şəhərlərinin darvazalarının, qapılarının müsəlmanların üzərinə açıldığını gördüm. Deyirlər, müsəlmanlar təəccüb elədilər və münafiqlər də, kafirlər də başladılar məsxərə eləməyə. Dedilər, siz özünüz hələ bu küffarın əlində ilişib qalmışsınız, indidən nə böyük arzunuz var sizin ki, Rumun qapıları sizin üzünüzə açılır. Peyğəmbər ikinci külüngü vuranda ki, qığılcım çıxdı, Peyğəmbər
Bu qığılcımdan sonra dedi mən Sasanilərin şəhərlərinin, saraylarının uçulduğun, söküldüyün və onların müsəlmanların üzünə açıldığın görürəm. Yenə münafiqlər, kafirlər eyni sözləri təkrar elədilər ki, və məsxərə elədilər, istehza ilə yanaşdılar. Peyğəmbər üçüncü dəfədə çıxan qığılcımdan dedi mən Yəmənin müsəlmanların üzünə fəth olduğun görürəm. Bunlar həmin vaxtda məsxərə elədilər, istehza elədilər. Amma 50 il keçmədi Peyğəmbərin. Həmin sözü deyəndən sonra, bir 50 il müddətinə sonra tamam bu deyilən yerlər hamısı müsəlmanların üzərinə açıldı. Müsəlmanlar bu yerləri fəth elədilər. Yəni, Allah əgər öz nurun insanların üzərinə açsa, insanlar Allah nuru ilə baxsalar, təbii ki, başqalarının görmədiyini görərlər. Və onlar ki, Allah onlara nur qərar vermədi və onlar küfrlərinə uyğun rəftar elədilər. Məsələn, tarixdə olan zalimlər bir zamanlar Peyğəmbərlə üz-üzə duranlar indi bugün tarixin harasındadırlar və yaxud Peyğəmbərdən sonra olsun Muaviyə ki, zülmlə məşğul idi, bugün Muaviyə və yaxud Yezidin adı belə heç yerdə yoxdur. Qəbirlərindən belə əsər əlamət yox, qapların belə açan yox, amma Allah nurundan uzaq idilər buna görə. Allah bəndələri, Allah nuru ilə yaşayan insanlar qaplarının kiçik balasından tutmuş böyüklərinə kimi Allah bunlar üçün nur verdi. Həm öz həyatlarında, həm özlərindən sonraki həyatlarında davamçılarının yollarını işıqlandırdılar. Allah bizləri dini düzgün düşünüb, düzgün əməl eləyən insanlardan qərar versin və bağışlamamış bu dünyadan aparmasın. Əssalamu əleykum və rəhmətullah və bərakatuhu.